kadar bir tutun kadar benzin döküyorum. Arkadaş yok, hayır böyle bir şey olabilmez. Bakı Belediyesi Məhkəməsi bu gün baxdı Nurlan Qəhrəmanlının həbsindən verdiyi apellyasiya şikayətinə. Hakim İlqar Mahmudzovun sədrliyinlə baxıldı və proses təxmini 1 saat 20 dəqiqə gec başladı təyin olunan vaxtdan. Məhkəmə apellyasiya şikayətini təmin etmədi, qərarı qüvvədə saxladı və biz bu qərardan Avropa Məhkəməsinə şikayət edəcəyik. Bununla bağlı hüquq mühafizə orqanlarına müraciət eləmişik, yəqin ki, araşdırırlar və indiki vəziyyəti qənaət bəxşdir. Öz iştirak etdi, hə? Bəli. Çıxış etdimi və s. Bildirdi ki, onun həbsi siyasidir və müharibə siyasətini dəstəkləmədiyini görədi. Riska deyəndə nə nəzərdə tuturuq? Bunu birinci dəqiqləşdirməliyik ki, jurnalist dediyimiz zaman klassik mənada istifadə olunan jurnalist isə, yəni radio, televiziya.